أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. حميم. تنزيل الكتاب من الله العزيز الحكيم. إن في السماوات والأرض لآيات للمؤمنين وفي خلقكم وما يبث من دابة آيات لقوم يوقنون. واختلاف الليل والنهار وما أنزل الله من السماء من رزق فأحيا به الأرض بعد موتها. الله. فأحيا به الأرض بعد موتها وتصريف الرياح آيات لقوم يعقلون. الله الله. تلك آيات الله نتلوها عليك بالحق فبأي حديث بعد الله وآياته يؤمنون. ويل لكل أفاك أثيم. يسمع آيات الله تتلى عليه ثم يصر مستكبرا كأن لم يسمعها فبشره بعذاب أليم. صدق الله العلي العظيم. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bağışlayan ve mehriban uca Allah'ın adıyla. Allah'ın salavat-ı selamı olsun Peygamberimiz ve onun pak ailəsinə. Uca Allah'ın rəhmət və bərəkəti hər birimizin üzərinə olsun inşallah. Biz yenə də sizin xidmətinizdəyik inşallah. Əziz ruhanimiz Hacı Elnur Xudaverdiyev gözəl Quran tilavət etdi. İstərdim Hacı da salamlaşsın və mövzumuza davam edək inşallah. Hacı, xoş gəlibsiniz, buyurun. Çox sağ olun. Bismillahirrahmanirrahim. Mən də öz növbəmdə əziz və dəyərli izləyiciləri salamlayır və Allahdan hər birimizə bu müqəddəs yolda müvəffəqiyyətlər arzulayıram inşallah. Allah köməyiniz olsun Hacı. Hacı, əziz izləyicilərimizdən gələn sualı mən istərdim verim və inşallah qarşılıqlı cavab verək bu suala. Sual verirlər ki, siz verilişlərinizdə qeyd etmişsiniz ki, Qur'an-ı Kərim cahillərin cahillik adət-ənənələrindən təsirlənməyib. Amma biz Qur'an-ı Kərimdə görürük ki, cahillik adət-ənənələrindən necə təsirlənib? Qadınla kişi arasında fərq qoyub. Onlardan biri irs bölgüsündəki kişinin haqqı ya oğlan uşağının haqqı 2 dəfə, elə bil ki 2 dəfədir. Bir də qadına 1 pay düşürsə, kişiyə 2 pay düşür. Əgər cahillik adət ənənələrindən təsirlənməyibsə, niyə fərq qoyub?
Sual budur. Və təbii ki, bu məsələyə biz aydınlıq gətirmək üçün ki, Qurani-Kərimin ayəsini tilavət etməliyik və o ayəyə uyğun da inşallah sözlərimizi qeyd eləməliyik. Qurani-Kərimdə mübarək Nisa surəsinin 7-ci ayəsində belə buyurulur: "Lir-ricali nasibun mimma tarakal validan vel-aqrabun ve-lin-nisa'i mimma tarakal validan vel-aqrabun mimma qalla minhu aw kathura nasiban mafruḍa." Ayədə belə buyurur ki, kişilərin bu ölmüş, yəni valideynlərindən onlara çatan pay var və təbii ki, qadınların da var. Amma istər az olsun, yəni burada deyir ki, istər az ya çox bir-birlərindən fərqli olmaq şərti ilə bunlara öz valideynlərindən pay gəlib çatır. Ki, başqa bir ayədə isə Nisa surəsinin 11-ci ayəsində buyurur ki, "Yusikumullahu fi auladikum lizzəkər mislu hazzil unsəyeyn." Ayədə belə buyurur ki, Allah belə göstəriş veribdir ki, öz evladlarınıza vəsiyyət, yəni irs verin ki, təbii ki, oğlanın payı qızdan bir dəfə çox olmaq şərti ilə. İndi bu irad eləyirlər ki, qızla oğlan arasında niyə fərq qoymusunuz? Ki, mən bu məsələyə daxil olmamışdan əvvəl və sizin fikrinizi almamışdan əvvəl bu məsələni istəyirəm qeyd edeyim ki, əziz izləyicilərimiz bunu bilsinlər ki, İslamdan öncə hər hansısa bir din olsun ya dinsiz olsun, qadına heç bir hüquq tanımayıb. Bəli. İlk olaraq bu hüququ qadına İslam gəlib verib. Ki, qadının belə irsdə belə payı olub. Mütaliə eləyəndə hacı mən belə bir şeyə rast gəldim. İbn Abbas peyğəmbər sahabəsi deyir ki, bu ayə gələndə deyir o səhabələr ki vardı, müsəlmanlar ki vardı, hamısı deyir belə aşkar da olmasa ürəklərində deyir biz belə deyək də öz aralarında etirazların görürdü. Deyirdi ya ki peyğəmbər elə də bu məsələnin üstünə düşməz. Necə at minməyən bir insana, yəni döyüşə gedən, bəli, o döyüşə getməyən bir insana biz ona pay verək. Yəqin sakit duraq, peyğəmbər bu məsələ yadından çıxsın. Və yaxud da peyğəmbər əgər bu məsələnin haqqında danışsa, tövsiyə eləyər ki, peyğəmbər heç bu məsələnin üstünə gəlməsin. Yəni adicə bunlar hələ müsəlman idilər deyib, özləri belə qəbul eləyə bilmirdilər ki, qadına necə haqq verilə bilər. Ki, belə deyək də, indi bu günləri qadın hüquqlarından danışanlar filanlar, bizim o məsələlərlə işimiz yoxdur. Amma özləri də bilirlər ki, bütün sahələrdə qadınların hüquqları bərabər deyil. Amma əsli məsələ odur ki, doğrudanmı qadınla kişinin hüququ eyni olmalıdır? Burada inşallah sizin fikrinizi mən bilmək istəyirəm. Bismillah. Bismillahirrahmanirrahim və bihi nəstəyin. Bunu keçən bəhslərimizdə ki, o cürünə ki, işarə elədik, kişi-qadın bərabərçiliyi barəsində və dedik ki, cahiliyyət dövründə elə əvvəldən bu cürünə olub ki, qadınlara qarşı ən əskik bir yaradılış kimi baxıblar və o formada da həmin yaradılış kimi də ondan istifadə eləyiblər. Bir əşya kimi istifadə eləyiblər, belə deyim. Onun üçün də ki, tarixən, məxsusən ərəblərin arasında qadınlar ən axırıncı bir yaradılış kimi nəzərlərində saxlanır. Və bəzən də ki, digər dinlərdə qadınları səhvən də, təbii ki, dinimiz bunu qəbul eləmir, qadınları Allahın mələkləri olar bunu. Və Allah Qurani-Kərimdə buyurur ki, siz mələkləri Allahın qızları olaraq təlqin eləyirsiniz, deyirsiniz. O halda ki, sizin həmin qızlara qarşı nifrət eləyirsiniz. Acığınız gəlir. Bir yandan deyirsiniz ki, mələklər Allahın qızlarıdır. Yəni orada əslində elə bir ki, xanım o qadını mələyə göstərmək, dəyər verməkdir. Dəyər verməkdir. Bir tərəfdən də gəlirsiniz, həmin qadınlara qarşı siz aşlayıcı bir hərəkətlər edirsiniz. Bir yerdə var ki, əslində deyir o oxşatmanı eləməkdən məqsədləri də orada elə bir ki, Allahın özünə belə hörmətsizlik eləmək istəyirmişlər ki, yəni o qadınlar onun yanındadır da bu. Bəli, bu mənada. Təbii ki, Allah Taala buna elə suala sual olaraq cavab verir. Siz niyə buna bu cür reaksiya verirsiniz də həmin
Amma o ki qaldı dinimiz bugünkü gündə o cürünə ki işarə elədik. Dinimizin, Quranımızın qadınlara verdiyi dəyəri heç bir nə din, heç bir ümmət, heç bir ümmətdə, hətta dövlətdə tanıya bilməzsən. Bugünkü gündə deyirlər ki, İslamdır, qadınların haqqını əlindən alır. Keçən bəhslərimizdə biz bunu işarə elədik ki, Allah bu din qadına hansı hüquqları verib, hansı üstünlükləri verib. Bizim çoxların hələ bizim qadınlar bilmir ha. Bizim qadınlar o hüquqların çoxsunu bizlər kişilərə qarşı ağalıq eləyərlər. Yəni bu hətta şəriət qadınlara üstünlük verib, hüquq verib. Amma üstünlüyə gəlib çatanda təbiidir ki, burada bir məsələlər var. Allah Teala boş yerdən deməz ki, məsələnə lizzəkəli mislu hazzil unsayəyn. Kişini bir mərtəbə qadından üstün tutub. Burada məsələn bu ayələrdən kişi və qadın arasında fərq onların fitrətindən qaynaqlanır. Qadın təbiətən daha zərifdir, duyğulara meyilli, daha çoxdur, hadisələrə daha tez reaksiya verir. O çətinlər qarşısında tez sınan bir yaranmışdır. Qadın belə bir məxluqdur, Allahın yaratdığı bir insanda, amma kişilərdə bu yoxdur. Kişi çətinliyin qarşısına daha dözümlüdür. Kişidir müharibələrdə öz sinəsini qabağa verib döyüşən, vuruşan, kişidir ailəni qabağa aparan, kişidir çətinliklərdə öz sinəsini qabağa verən. Bir çox çətin problemlərdə, nüanslarda kişidən istifadə olunur. Yəni ağır nüanslarda. Allah da bunu dəyərləndirir. Bu özü bir ədalətdir. Kimlər ki buna deyir ədalətsiz rəftar, amma özü bir ədalətdir. Şimdi bu sözə mən bax belə deyək müdaxilə eləyim. İslam dini qanunları gətirib və təbii ki bu qanunların hər birinin də cavabı var. Amma əgər biz istəsək bu İslam dininin gətirdiyi qanunları deyək ki, yox, biz öz ağlımıza uyğun biz bu qanunları belə deyək, tətbiq eləyək, onda o nə İslam olmayacaq, nə din olmayacaq. Bəli. Yəni əgər biz istəyiriksə ki, həm dindar olaq, həm də öz istədiyimiz olsun, o olmayacaq. Dindar olmaq nə deməkdir? Yəni bu din uca yaradan tərəfindən insanlara gəlib və bu dinin qayda qanunları da Qurani-Kərimin vasitəsilə olub. Bizim vəzifəmiz bu qanunları bizə tətbiq eləyən Peyğəmbərin sözlərinə tabi olmaqdır. Amma təbii ki, orada bizim razılaşmadığımız məsələlərə necə ki, əziz izləyicilərimiz sual verirlər, sual verə bilərik. O suallar bizə açıqlanandan sonra bizim ona tabi olmaqdan başqa belə də yolumuz yoxdur. Nə üçün? Çünki biz əgər dindarıqsa, yəni dinin tərəfdarı yoxsa, dini yol gediriksə, bizim vəzifəmiz o dinin gətirdiyi qanunlara sabit qədəm belə deyək, bağlı qalmağımızdır. Amma dinin belə bir fikri var və bu həmişə fikrin üstündə qalır ki, din heç bir məsələdə geri addım atmır. Bəli. Əgər mən bu qanunları gətirmişəmsə, sənin vəzifən buna əməl eləməkdir. Bu günləri biz qəbul eləyə bilmərik ki, qadınlara miras verilsin. Sən qəbul edirsən elə, eləmirsən eləmə. Bu səninlikdə olan şey deyil. Bunu din gətirib və din bu məsələdə geri addım atmır. Və təbii olaraq bu məsələni müdafiə edir. Və insanlarda belə bir düşüncə var ki, qadınla kişi arasında fərq olmaması, o demək ki, bunların hüquqları eyni olmalıdır. Xeyr. Hüquqlarının bərabər olmaması onların belə deyək, haqlarının pozulması demək deyil. Eyni ilə ədalət məsələsi. Siz ki qeyd elədiniz. Ədalət nə deməkdir? Ədalət o deyir ki, bərabərçilik. Hər şəxsin haqqını özünə. Hər kəsənin haqqını özünə verməkdir ədalət. Elə bil ki, mən bu günləri gəlmişəm müəlliməm, dərs deyirəm, oxuyan şagirdlə oxumayan şagird arasında eyni deyirəm, mən ədaləti bərpa eləyirəm, hər ikisinə götürüb 5 verirəm. Bu ədalət deyil, bu bərabərçilikdir. Və İslam bərabərçiliyin tərəfdarı deyil. Çox zəhmət çəkən və az zəhmət çəkən. Zihninizdə varsa bizim verilişlərimizin əvvəlində ən çox işlətdiyimiz ayə hansı idi? İnna xalaqnakum min zəkerin və unsa və cəalnakum şuuban və qəbailə lita'arafu. İnna əkramakum indallahi atqakum. Allah yanında əziz olan ən çox çalışan və təqvalı olandır. Yəni bu günləri qadınla kişi bərabərliyi ki, bundan belə çox ürəklə danışırlar. İslam dini gəldi. O qadının ki, heç bir hüququ yox idi. Ona hüquq verdi.
Amma bərabərlik anlamı düz deyil. Ədalət tamam başqa bir şeydir. İslam gəldi, ədaləti bərqərar elədi. Hacı o ədalət nə idi? Qadınla kişinin nə fərqləri var idi ki, kişiyə daha çox hüquq verdi? Fikriniz inşallah. Bax, keçən bəhslərimizdə də təqribən bu mövzuda biz danışdıq. O peyğəmbərlərin barəsindəki sual yönəldmişdilər. Yaradanımızın əsl elə ədalətə riayət eləməkliyi elə məsələ buradan qaynaqlanır ki, hər bir şəxsin haqqın elədiyi əmələ qarşı, istəyir həmin şəxs peyğəmbər balası olsun, istəyir imam balası olsun, istəyir övliya olsun, istəyir necə deyim, imanlı olsun, imansız olsun, sənin hərəkətinə baxır, fəaliyyətinə baxır. O fəaliyyət elədikcə ilahi yolda, istəyir cəmiyyət arasında, bu günləri hüququ dövlətdə də bu cür nədir, hüququ aləmdə də bu cür nədir. Kimlər daha çox çalışırsa, həmin şəxsə, həmin dövlətin ayırdığı məbləğ daha artıqdır. Çünki nəyə görə? Digərinə daha çox alışsa. Bu gün nazirə verilən məbləğlə, fəhliyə verilən məbləğin arasında fərqlər var. Bəli. Bu günləri bütün kateqoriyada işləyən hər bir şəxsin işinə görə, məsələn, Sovet dövründə bir şəxslər vardı, bir fəhlələr vardı, fəhlə dəstəsi vardı. Onlar nazirdən çox pul alırdılar, məbləğ alırdılar. Niyə? Onlar yerin altında kömür mədənlərində işləyirdilər. Çünki ağır bir işdə işləyirdilər. Hətta işi qutarandan da sonra dövlət onlar üçün nə ayırmışdı? Əlavə bir məbləğlər ayırmışdı. Nerede vardı? Hacı kimlərsə nə bilim məsaiyə qalırlar, deyirlər, əlavə işə qalırlar. Bu işi nəyə görə eləmişdilər? Bu özü bir ədalətdir. Çox zəhmət çəkib, çox ağır işlərin altına girib. Allah da bunu dəyərləndirir. Allah görür ki, kişi qadına nisbətən daha çox işlərin, çətinliklərin altındadır. Daha çox bu günləri döyüşlərdə, müharibələrdə vuruşan kişidir. Bu günləri sənin evinə qazanc gətirən kişidir. Bu günləri sənin övladların tərbiyəsində və onun geyimində, keçimində, dolanışığında xidmət eləyən kişidir. Bu günləri sabahsı gün evə hücum olanda, vətənə hücum olanda qabağa veriləsi bir fərd kişidir. Əsas mərhələlərdə, kök mərhələlərdə yenə də məsələ gəlir kişiyə çatır. Qadın isə incə məsələlərdə, lətif məsələlərdə, zərfiyyətli məsələlərdə qadının öz məqamı var. Qadın öz məqamında köklüdür. Bir də mən bax, bir dənə sizə söz deyim. Bax, atamız rəhmət edib. Biz sizi ilə qardaşıq. Bir dənə də bacımız var. Belə təsəvvür edək. Təbii ki, bacımız da ailəlidir. Biz də ailəliyik. Atamız rəhmətə gedib, onun mirası qalıb, təbii o mirası bölünür. İndi bizə elə bil ki, belə götürək də, bir 10.000 pulu var. Bunun 2 bərabər sizə, 2 bərabər mənə, 1 bərabər bacımıza verilir. Bacımız o pulu neyniyəcək? Məsələn bu tərəfi var. Yəni onun boynunda ailə üçün bu pulu xərcləmək heç bir məsuliyyət yoxdur. Yəni ürəyi istəyəcək getsin özünə paltar alsın, ya ürəyi istəyəcək öz pulu ilə deyir ki, mən istəyirəm öz pulumdan həccə gedim. Mən istəyirəm öz pulumdan istirahətə gedim. Yəni o onun öz puludur. Heç kəs, hətta ailə daxilində belə gəlib deyəməz ki, sən o puldan gətir xərclə. Amma kişi nə edir? Bunun öhdəsinə düşən puldan həm ailəni dolandırmalıdır. Bəli, yəni bütün bu təminat hamısı kişinin öhdəsindədir. O da ədalət budur ki, kimin daha çox ehtiyacı var ona verilməlidir. Nəinki belə deyək də, yəni bu pul ən çox kim tərəfindən sərf olunur? İndi sən təsəvvür eləyinə ki, bizim payımıza düşən puldan xanımımıza da xərcləməliyik. Çünki o bizim vacibin nəfəqəmizdir. İndi burada bir dənə də məsələ var. Bəli. Elə Quran ayəsi ilə cavab verək. Quranın ayələri ümumiyyətlə hər bir sahəyə tətbiq eləmək olur. Məsələn, Quran ayəsində Allah Taala Adəmi yaradılışında nə deyir mələklərə? İnni cailun fil ərzi xəlifə. Söhbət kimdən gedir? Adəmdən. Adəmdən. Yəni kimdən? Kişidən. Kişidən. Mən Adəmi, yəni bu kişini, söhbət orada Havva da var axı. Bəli, bəli. Amma Havvanı demədi. Kişini dedi. Allah dedi ki, mən Adəmi istəyirəm yer üzərinin xəlifə. Xəlifə nədir? Xəlifə yəni böyük. Xəlifə yəni başçı. Xəlifə yəni rəhbər. Xəlifə yəni sənin vəlün. Yəni bu ailə üçün də bu cür nədir? Yəni ailənin böyüyü olaraq Allah kimini qərar verib? Kişi. Kişini qərar verdiyi üçün təbii ki, kişinin əlində maddi məbləğ, maddi gücü olmalıdır, iqtisadi gücü olmalıdır ki, bacıya baxsın, ataya baxsın. Bugünkü gün başqa bir variantla deyək. Qız, xanımı, məsələn biz ədalət axtarmırıq bu məsələnin içərisində. Fərzli bərabər surətdə bölündü. Qız da götürdü özünə aid olan məsələni, başqa bir şəxslə evləndi, getdi. Elə. Düzdürmü? O
evləndiyi adamın da öz var dövləti, sərvəti, bu da özü ilə aparıb da. Zaten o gedib onu saxlamalıdır. Onun var dövləti ilə o təmin olunmalıdır. Bəli. İndi biz bu prinsiplə baxsaq görürük ki, yenə də burada sıxıntı kimin üzərinə düşür? Evdə kişinin üzərinə. Allah Taala hələ bu tərəfdən də baxanda görə ədalət bunu tələb eləyir ki, xanım sən zaten gedəcəksən, evlənəcəksən, sənə baxan olacaq, sənin əlində, başın üzərində bir vəli olacaq, bir kişi olacaq. O sənə zaten bütün hüquqların onun üzərindədir. Bəzi sözlər deyə bilər, bəlkə bu heç evlənməyəcək. O evlənməyəcək, onun öz problemidir. Bəli. Amma Allah hüquqları ümumi şəkildə qoyub. Birinin əri ölüb, bu əri yoxdur, buna baxan yoxdur. Əri ölüb, getsin ərə getsin. Evlənməsə də yenə ona baxan kim olacaq? Yəni o adam ki, yəni bir kişi var ki, o vacibün nəfəqəsi onun boynundadır da, yəni ona baxan var. Əsl məsələ budur ki, burada ədalət o zaman bərqərardır ki, sən ən çox xidmət eləyən, ən çox yük kimin boynuna düşürsə, o payları o cür ayırmalısan. Hacı bu məsələnin, bu sualın sonunda belə bir məsələ də elə istərdim işarə olsun ki, deyirlər ki, bu ayə ki, gəlib ki, ayənin əvvəlində yusikumullah, Allah vəsiyyət eləyir. Bu əslində əmr deyir ki, yəni dəyişilə də bilər. Elə bil ki, Allah deyir ki, yaxşı olar ki, oğlana qadından bir pay artıq verəsiniz. Bugün zaman gəlib elə bir yerə çatıb ki, indi da o dövrlər keçib, əgər ehtiyac varsa, siz bu məsələləri dəyişdirib, qadına 3 pay verəsiniz, kişiyə 1 pay verəsiniz, bu şeylər mümkündür. Bu məsələyə istərdim bir fikrinizi bilim. Quran-ı Kərimdə ki, Allah Taala buyurur: "Yusikumullah fi avladikum." Sizi övladlarınızın barəsində vəsiyyət eləyirəm, tövsiyə eləyirəm. Bəziləri bundan sui-istifadə edirlər. Deyirlər ki, Allah Taala burada vacib eləmir də, burada vəsiyyət eləyir. Yəni sən bunu biz eləyə də bilərik. Eləyə də bu tövsiyə xarakterli bir məsələdir. Təbii buna oxşar bir çox məsələlər var, amma Allah Taala digər ayə ilə onu sabitləşdirir. Biz dəfələrlə deyirik, bu günləri sosial şəbəkələrdə bir çox insanlar ayəni tək ayəni götürürlər və ayədən sui-istifadə eləyirlər. Məsələn, şərab ayəsi. Bir şərab ayəsindən götürürlər. Deyirlər ki, şərab ayəsində Allah Taala deyir ki, şərabı içməyin, çünki onun xeyri də var, ziyanı da var. Ziyanı xeyrindən daha çox artıq. Məsələn, çoxdur, daha çoxdur. Onu götürür, deməli, hə, şərab içmək olar. Bunun xeyri də var, ziyanı da var. Amma Allah tövsiyə eləyir ki, məsələn ki, içməsiz yaxşıdır, bunun ziyanı da var. Amma xeyri də var. Ondan nə çıxardırlar, ha? Amma əslində o xeyri onu qazanacaq, bu iqtisadi məsələlərdədir. Yusikumu burada beləncə deyir. Mən sizə tövsiyəm budur ki, siz mənim dediyimə əməl edin. Başqa bir ayədə buyurur ki, vəsiyyətən minallah. Mənim vəsiyyətimdir. Artıq bu məsələyə son qoyur. Vallahu alimun halim. Tilka hududullah. Bu Allahın həddidir. Dəfələrlə görür ki, Allah Taala deyir ki, mənim hududlarımı keçmir. Bəli. Kim mənim hüdudlarımı əgər tapdalayarsa, hüdudlarıma riayət eləyərsə, behişdə gedər, hüdudlarıma riayət eləməzsə cəhənnəmə gedəcək. Və yaxud baxacaq, burada bir ayə var, Ən'am surəsinin 151-ci ayəsində Allah belə buyurur: "Qul ta'alu atlu ma harrama rabbukum alaykum." Bax, Allah buyurur ki, Allah sizlərə haram elədiyinə, yəni diqqət eləyir. Nə diyor? Allah tuşriku bihi şey'an. O Allaha şərik qərar vermir. Əgər vəsiyyətdirsə, yəni tövsiyə xarakterlidirsə, onda belə çıxır ki, biz Allaha nə vaxtsa şərik qərar verə bilərikmi? Deməli, burada vəsiyyətdən məqsəd əmrdir. Və dalıcan buyurur: "Və bil valideyni ihsan." Valideynlərinizə ehsan eləyir. Əgər bu vəsiyyət xarakterli olsa, onda valideynlərimizə ehsan eləməyə bilərikmi? "Və la taqtulu auladakum min imlaqin." Evlatlarınızı aclıq qorxusundan ki, keçmişdə onları diri-diri basdırırlar. İndiki dövrlərdəki təbii başqa yollarlandır ki, müasir yollarla. Yəni Allah buyurur ki, aclıq qorxusundan öldürməyin. Onda mənası nədir? Vəsiyyət olsaydı, onda öldürə bilərik də. Elə nəhnu nərzuqukum və iyyahum. Onlara da ruzi verəm mənəm, sizə də. Və la təqrabul fəvahişə. Pis, çirkin işlərə yaxınlaşmayın. Ma zəhərə minha və ma bətən. Və la təqtulun nəfsəlləti harramallahu illa bilhəq.
İnsanları öldürməyin. Və dalizam vurur, zəlikum vəssakum. Bu Allahın vəsiyyətidir. Onda yəni bu əslində vəsiyyət xarakterlidir. Bu əmr xarakterlidir. Bəziləri götürüblər bu, həmən bu ayənin əvvəlindəki bu vəsiyyət məsələsini belə deyək də təqdim eləyirlər ki, mənası budur ki, istər bu keçmişə aid yüngül formadadır. Əməl elə bilərsiniz də, eləməyə də bilərsiniz. Amma əsl məsələ elə deyir ki, yəni bu cür ayələrimiz çoxdur təbii ki. Bu bizlərdə də belədir. Məsələn, bir ata vəsiyyət edir, oğlundan sonra bir vəsiyyətnamə yazır. Oğul məndən sonra filan məsələ, filan işləri belə eləyirsən, bu mənim vəsiyyətimdir. Yaxşı, indi bu vəsiyyətə əməl eləmək vacibdir, haram? Ya vacib deyil? Vacibdir. Vacibdir. İndi adın qoyarsan ki, vəsiyyət də eləmirəm, tövsiyə eləyib. Əslində o tövsiyə eləyib. Ata dünyasının dəyişində tövsiyə eləyib. Allah da bu cür nədir? O mənə deyir ki, bu adın qoyub vəsiyyəsən, ona əməl eləməyəsən, bu ciddi məsələdir. Allah Taala da öz ayələrində buna dəfələrlə işarə eləyir. Ümidvarıq ki, inşallah əziz izləyicilərimizin sualına cavab verə bildik. Hər nə qaranlıq qalsa, istərdik ki, inşallah fikirlərimizə yönləndirsinlər. Uca Allah, uca yaradan mehriban Allahımız rəhmətin, bərəkətin, məğfirətin bu gözəl aylarda, bu gözəl günlərdə özümüzdən, xalqımızdan, millətimizdən, dinimizin tərəfdarlarından, müsəlmanlardan ayırmasın inşallah. Allah hər birimizin yar və yardımcımız olsun.